Bu sizin borcunuz, vəzifəniz və məsuliyyətinizdir. Grant Cardone. Grant Cardone tanınmış Amerikalı sahibkar, New York Times qəzetinin ən yaxşı kitab müəllifi, biznes və satışları üzrə mütəxəssisdir. 21 yaşında Grant universiteti bitirdikdə onun heç nəyi yox idi. Onda tək olan şey onun borcları və boş cibləri idi. Ancaq 30 yaş ərəfələrində o artıq milyonçu idi. Grant əminliklə deyir ki, hər adam milyonçu ola bilər. O sadəcə bunu vurğuluyor ki, milyonçu olmaq istəyən şəxs gərək milyonçu kimi düşünməyi öyrənsin. Bugünkü çarxda biz sizinlə milyonçunun həyatda uğur əldə etmək üçün verdiyi 3 məsləhətdən yararlanmağa çalışacağıq. Grant'ın birinci məsləhəti böyük düşünməkdir. Grant deyir ki, insanların problemi kiçik düşünməkdir. Onlar indi olduqları səviyyəyə uyğun düşünürlər. Doğru bundadır ki, sizin düşüncəniz və hərəkətləriniz indi olduğunuz səviyyəyə uyğundursa, siz elə indi olduğunuz səviyyəyə uyğun nəticə əldə edəcəksiniz. Grant Cardone deyir, öz məqsədini 10 dəfə artır ki, fərqli düşünə biləsən. Siz özünüzə vərdiş etdiyiniz məqsədi qoyduqda sizin düşüncəniz olduğu vəziyyətdə qalır. Belə olduqda isə siz heç vaxt inkişaf etməyəcəksiniz və sizin həyatınızda heç bir qlobal dəyişikliyi baş verməyəcək. Buna görə də sizin həyatda uğur əldə etməniz üçün ilk edəcəyiniz şey böyük düşünmənizdir. Hər ana öz övladını qorumaq istəyir, ancaq mən həmişə məşhur olmaq istəmişəm. Mənim anam mənə tanımadığım insanlarla ünsiyyət qurmağa icazə vermirdi. Mən isə əksinə insanlarla ünsiyyətə can atırdım. Mənim atam çoxsaylı insanlarla ünsiyyət qururdu. Mən də elə belə istəyirdim, amma dünya səviyyəsində. Anam həmişə deyərdi ki, özünə çox adam cəlb etmə. Ancaq mən onu dinləmək istəmirdim və mən məşhur olmaq istəyirdim. O həmişə deyərdi ki, nəyin varsa ona sevin və şükür et. Mən isə həmişə ona deyərdim, yox ana, mən belə yaşamaq istəmirəm, mən varlanmaq və məşhur olmaq istəyirəm. Bilirsiniz necədir, sən kiçik olanda istənilən mənbədən gələn məlumatı udursan. Məsələn, sən efirdə James Bond'u görürsən və onun kimi olmaq istədiyini düşünürsən. Ancaq təəssüf ki, bizim cəmiyyətdə sən James Bond kimi olmaq istədiyini deyə bilməzsən. Sən deyə bilməzsən ki, mən məşhur və varlı olmaq istəyirəm. Deyə bilməzsən ki, gələcəkdə öz şəklimi reklam bannerində görmək istəyirəm. Bizim cəmiyyətdə bu sözləri desə, sizə ya dəli deyəcəklər, ya da ki, sizin sözünüzə qulaq asmayıb sizi yola verəcəklər. Bizə deyirlər ki, əldə etdiklərin üçün minnətdar olmalısan. Hə, düzdür, indi mən xoşbəxtəm və 2 uşağım var. Mənim yoldaşım yaxşı bilir ki, mən sadəcə xoşbəxt ailə və 2 uşaqla kifayətlənməmişəm. Ancaq mən bu haqda heç arada açıq aydın deyə bilməzdim. İnsanlar o saat başlayır ki, sən əlində olana, xoşbəxt ailənə, sağlamlığına, narkoman olmamağına, öz yoldaşına və 2 gözəl balana görə minnətdar olmalısan. Ancaq bu əlimdə olanların hamısı mənim üçün heç vaxt yetərli olmayıb. Bizim cəmiyyətdə belə şeyləri rahatlıqla demək mümkün deyil. Şəxsən mən özüm həmişə əldə etdiyimin 10 dəfə çoxunu istəmişəm və istəyirəm ki, siz də mənim kimi düşünəsiniz. Çünki bizim dünyada hər dəfə nəsə baş verir. İndi əldə etdiklərinizi siz bir vaxt itirəcəksiniz. Biz o planetdə yaşayırıq ki, insanların əlində olanın müəyyən hissəsini əlindən alırlar. Onsuz da bəzi şeylər gec və ya tez əlinizdən çıxacaq. Məsələn, pullar gəlir gedir, sağlamlıq get-gedə öz sözünü deyir. İllər gedir, ətrafda hər şey demək olar ki, gündən günə dəyişir. Mən böyük korporasiyaların necə çöktüyünü görürəm. Dünya kampaniyaları 50-60 il fəaliyyətdə olur. Bu rəqəm aşağıda ola bilər, məsələn 30, 20 və yaxud 10 il. Böyük sənaye sahələri öz fəaliyyətini dayandırır, yalnız ona görə ki, insanlar onun uğuru üçün lazım olan qiyməti vermirlər. Mənim artıq 10 yaşım olanda mən hər şeyi anlamışdım. Mənim atam ailəni dolandırmaq üçün hər gün işləyirdi. Bizim orta təbəqəli və normal təminatlı ailəmiz olub. Bizim normal yeməyimiz, başımızın üstündə tavanımız və qara gün üçün kənarda müəyyən məbləğdə pulumuz var idi. Və sizə deyim ki, bu kifayət deyildi. Kifayət olsa, anam öz arzusu olan bu evi satmazdı. Ancaq buna baxmayaraq, o bu hadisə üçün heç biraz da olsun kədərlənməmişdi. Onu pis vəziyyətə salan öz 5 övladının gələcəyini necə təmin edəcəyi və təhsillərini necə həyata keçirəcəyi idi. Və bu səhnə bizim cəmiyyətdə çox insanın rastlaşdığı hadisədir. 76% insan maaşdan maaşa yaşayır və bu ona görədir ki, çünki onlardan heç biri düşüncəsini böyütməmiş və əllərində olanı 10 dəfə artırmağa çalışmayıblar. Grant'ın uğura gedən yol barədə ikinci məsləhəti tərəddüdlü olmandır. İnsanlar çox vaxt uğura fokuslanmaq əvəzi stabil və sakit həyat tərzinə fokuslanırlar. İnsanların çox hissəsi belə edir və siz də elə etsəz, sizi də onların yaşadığı həyat gözləyir. Əgər siz varlı və məşhur olmaq, dünyanı dəyişib böyük kütlə insanlara kömək etmək istəyirsinizsə, sizin təkcə işinizi dürüst və yaxşı görməniz yetərli deyil.
Siz həm də öz işinizdə tərəddüdlü olmalısınız. Tərəddüd bu o enerji və motivasiyadır ki, hansı ki sizi irəli getməyə və uğura nail olmağa köməkçi olacaq. Mən çox insan görmüşəm, hansı ki deyir ki, öz sevdiyin işlə məşğul olmalısan. Qulaq asın, mən hər gün sevmədiyim şeylərlə məşğul oluram və bunu deyən insanları başa düşə bilmirəm. İnanın ki, hər bir sevdiyiniz işin sevilməyən anları da olur. Belə boş sözlər deyən insana yəqin ki, biznesi miras qalıb və yaxud onu ona hədiyə veriblər. Sizə bir şey deyim, əgər siz sevmədiyiniz işi görməsəz, siz öz biznesinizi inkişaf etdirə və ya onu böyüdə bilməyəcəksiniz. Siz işinizi sadəcə sevməli deyilsiniz, siz bu işdə tərəddüdlü olmalısınız. Kim öz işində tərəddüdlüdürsə, o insanların indiki hal-hazırda verdikləri qurbanlar və itirdiyi vaxt onların heç vecinə də deyil. Əgər siz öz işinizdə tərəddüdlüsünüzsə, sizin işdə sizə xoş olmayan şeylərə fikir belə verməyəcəksiniz. Mənim anam bir dəfə mənə məni olduğum kimi sevdiyini dedi. Mən həmişə anama öz xəyallarım barədə danışardım və 30 ildən sonra bacım mənə anamın dediyi sözləri yadıma saldı. Anam həmişə deyirdi ki, məni çox sevir və mən məşğul olduğum işə görə mənimlə fəxr edir. O bu sözləri çox tez-tez deyərdi, amma bu sözləri mən sevmirəmsə, onları mənə deməyin nə mənası axı? Mən özümü olduğum kimi qəbul etmək istəmirdim və mən o adamları başa düşə bilmirəm ki, hansı ki deyirlər, özünüzü olduğunuz kimi qəbul edin. Axı insanlar necə bununla razı ola bilirlər axı? Hansı ki kasıbdılar, heç bir məqsədləri yoxdur, öz işlərini sevmirlər, zəhlələri gedən evdə yaşayırlar, ətrafları pisdir. Bununla necə barışmaq olar axı? Ya siz öz işinizdə tərəddüdlüsünüz, ya da ki hamı kimi yaşamağa məcbursunuz. Seçim sizdədir. Öz gödəkçənizi götürün və yazın, ya tərəddüd, ya da ki boşluq. Bu həyatda kim olmaq və bu həyatdan köçərkən kim olmaq istəyə yalnız sizin seçiminizdir. Şəxsən mən varlı halda həyatımı başa vurmaq istəyirəm. Uğura gedən üçüncü yolda Grant deyir ki, qurban verməyi mütləqdir. Doğrusu budur ki, uğura gedən yolda siz nəyisə qurban verməlisiniz. Siz hal-hazırda öz konfor zonanızdan müvəqqəti olaraq çıxmalısınız. Ona görə ki, gələcəkdə bundan 10 qat daha yaxşı yaşayasınız deyə. Bizim hər birimiz vaxtaşırı istirahat etmək istəyirik. Siz hansı səbəbə görə düşünürsünüz ki, siz 3-cü və yaxud 4-cü gün istirahat etməlisiniz? Çoxları şənbə bazar günləri işləmir və deyirlər ki, bu günlər işləmək olmaz. Biz stabilliyi və iş balansını istirahat edərək saxlamalıyıq. Yaxşı, onda siz mənə deyin görüm, əgər siz kasıbsızsa, burada hansı balansdan söhbət gedə bilər? Siz istirahat günü necə dincələ bilirsiniz axı, hansı ki sizin gəliriniz ayın axırına kimi zorla çatır? Çox insanlar tətil götürüb hansısa ölkəyə səyahətə gedirlər və onlardan çoxu endirimlə bilet almağa çalışır, hansı ki səhər yeməyi və bonuslardan ibarətdir. Sonda nə baş verir, onlar bu səyahətə getmələrinə peşman olurlar. Hə dostlar, bu hal kimə tanışdırsa əlini qaldırsın. Axı, mən başa düşə bilmirəm, bu sizin cibinizə görə deyilsə, bu səyahətə getmək nə vacibdir axı? Biz yoldaşımla düz 10 il özümüzü hər şeydən məhrum etmişdik. Boğazımızdan kəsib pulu qəpik-qəpik üst-üstə yığmışdıq. Biz əlimizdən gələn hər şeyi edirdik ki, gələcəkdə puldan əziyyət çəkməyik. Mən hər həftə yoldaşımla birgə gəlir axda, xərclər axda, hesabda olan pul və işlərin necə getməsi barədə müsahibət üçün aparırıq. Əgər biz qərara gəlsək ki, bu il biz paltara bir qəpik də olsun pul xərcləməyəcəyik, demək bu belə də olacaq. Və bu ona görədir ki, sonra biz özümüzə heç nəyə imtina etməyək deyə. Siz ilk öncə nə isə qurban verirsiniz, sonra isə bunun əvəzində siz heç nəyə özünüzə imtina etmirsiniz. İnsanların çoxu qazandığından daha çox xərcləyir və buna görə də sonsuz borclar içində üzürlər. Onlar konfor zonasından çıxmalı olduqlarını bilmədən ağılsızcasına pullarını xərcləyirlər. Bu neçə il ərzində biz özümüzü çox şeydən məhrum etmişik və biz başa düşürük ki, bunda pis heç nə yoxdur. Biz səyahətə getmirdik, çünki bilirdik ki, pulu daha önəmli yerə yatırım etməliyik. Biz düz 13 il tətil üzü görmədik. Bu illər ərzində mən ancaq pul yığır və lazımlı yerlərə yatırım edirdim. Vaxt var idi ki, mən gecələr normal yata bilmirdim. Gecə minimum 3 dəfə yuxudan oyanırdım. Məni təkcə sakitləşdirən yatanda pul qazanmağım idi. Əgər sizin qarşınızda məqsəd varsa, hər şey mümkündür. Bizim ikimizin də məqsədi çoxlu pul qazanmaq və dünyanı səyahət etmək idi. Ancaq məqsədə çatmaq üçün gərək biz birinci qazanaydıq, sonra isə istədiyimiz edəydik. Siz gələcəyiniz üçün bugün nəyisə qurban verməlisiniz və sizin nəfsiniz sizi bundan yayındırmamalıdır.